Salam şaglar, bu gün bizimlər Dövlət İmtahan Mərkəzinin hazırladığı 6-ci sinif biologiya deyim test frağını keçəcəyik. Bugünkü bölməmiz 4 variant A. Gəlin ilk sualdan başlayaq. 1-ci sualda deyilir: Meyvə hansı hissələrdən təşkil olmuşdur? A. Ceyv və toxumdan, B. Meyvə yanlığı və toxumdan, C. Dişici və erkəcikdən, D. Meyvənin qabığından və çərləkdən, E. Şirəli lətdən və 2 tayca da Bildiyimiz kimi uşaqlar, meyvə necədən təkrar olmuşdur? Bəli, uşaqlar, meyvə çiçək və toxumdan təkrar olmuşdur. Doğru cavabımız A variantıdır. Keçən ikinci çalışmaya. Bir toxumlu quru meyvələr hansılardır? Bəli, uşaqlar, bir toxumlu quru meyvələr bildiyimiz kimi dən meyvə, toxumca meyvə və fındıqca meyvədir. Bunlar bir toxumlu quru meyvələrdir. Keçən üçüncü çalışmaya. Çiçəyin əsas olmayan hissələri: ay kasacığı, tac, sapla, çiçəy yatağı. B dişici, V keçici. C çiçəy yatağı, tac, dişici, saplaq, erkəyci kasacığı və tac, saplaq, çiçəy yatağı, erkəyci. Bildiyimiz kimi uşaqlar, çiçəyin əsas olmayan hissələri kasacığı, tac, saplaq, çiçəy yatağıdır. Amma burada dişici, ver keçici ən əsaslardır. Dişici və keçici var. Burada dişici olduğuna görə götürmürük. Burda da erkəcici olduğuna görə götürmürük. Burda isə erkəcici olduğuna görə götürmürük. Bizim doğru cavabımız A variantıdır. Aşağıdakı sual doğru çalışmada deyilir. Həm löçəkləri, həm də kası yarpağı olan çiçək yanlığı necə adlanır? A tataz, B ikiqat, C sadə, D qeyri tam, E iki dişli. Bildiyimiz kimi uşaqlar, həm löçəkləri, həm də kası yarpağı olan çiçək yanlığı ikiqat çiçək yanlığı adlanır. Bizim doğru cavabımız B variantıdır. Çiçəyin beşinci çaşmıya. Çiçəyi görsələ hansı çiçək qrupuna səxmidir? A qıça, B sadəcədir, C mürəkkəb simvol, D sadə salxım, E mürəkkəb cədir. Bildiyimiz kimi, həmin uşaqlar, həmin bu şəkil nəyə aiddir? Bəli, həm bu şəkil sadə salxıma aiddir. Bildiyimiz kimi uşaqlar, sadə salxım nə deməkdir? Sadə salxım çiçək qrupu uzun əsas oxa malikdir və ox üzərində Saplaqlı sitələr növbə ilə düzülür. Buna uşaqlar iskotunu, at şabaldını, meşegilasını, şalğamı, quşəhbəyini, torpo, qaraqatı misal göstərmək olar. Burada biz uşaqlar bizim doğru cavabımız sadə salxımdır. D variantıdır. Uşaqlar, 6-cı çalışmada deyilir. Dizgin olan mühakiməni müəyyən edin. Alma bir cinslilik çəkdir? Xeyr uşaqlar, bunu götürmürük. Çünki bildiyimiz kimi uşaq alma ikinci cinsli çiçəkdir. Nohud bir cinsli çiçəkdir. Xeyr. Bu isə ikinci cinsli çiçəkdir. C, c qarğıdalı. Bildiyimiz kimi uşaqlar qarğıdalı nədir? Bəli. Qarğıdalı ikinci cinsli çiçək deyil. O bir cinsli -ci çiçəkdir. Ona görə bunu götürmürük. Qızıl gül. Bəli uşaqlar. Qızıl gül ikinci cinsli çiçəkdir. Deməli uşaqlar bizim doğru cavabımız burda. Oldu? D variantı. Qızıl gül iki cinsli tsəkdir. Uşaqlar dərsdə çalışmada deyilir. Şəkildə göstərilən hansı tsək qrupudur? Sxemidir. A qıça, B mürəkkəb sünbül, C sadə çətir, D mürəkkəb y, qalxan, E qalxan. Bildiyimizmi uşaqlar? Burada göstərilən şəkil nədir? Bəli uşaqlar, bu şəkil sadə çətirdir. Gəlin uşaqlar sadə çətirin tərifini deyək. Sadə çətir, saplaqlı çəklər qısalmış əsas oxda çətirin milləri kimi bir nöqtəyə birləşir. Belə çəh qrupuna albalı, sarımsaq, gilas, norus çiçəyi. Buna uşaqlar piramido. Daha sonra alma albalını misal göstərmək olar. Demə uşaqlar bizim burada doğru cavabımız oldu nə? Bəli. Doğru cavabımız oldu. Sadə çətir. Keçəyin 8-ci çalışmaya. 8-ci çalışmada deyilir. Günəbaxanın çiçəyində neçə çiçək hesablağı olur? Uşaqlar, 8-ci çalışmada deyilir. Günəbaxanın çiçəyində neçə çiçək hesablağı olur? Bildiyimiz kimi uşaqlar, günəbaxan saplaqsız çiçəkdir. Deməli uşaqlar, günəbaxanın saplağı olur? Olmur. Deməli uşaqlar bizim burada doğru cavabımız 0-dır. Demə uşaqlar, günə baxan keçicəndə. Nəcə hesablaq olar? Demə uşaqlar, günə baxanla saplağı olmadığına görə 0. Keçəni 9-u çarpxmayaq. Qeyri-tam çiçəklərə malik olan bitkiləri müəyyən edin. Gəlin uşaq biz qeyri-tam bitkilərin nə olduğunu araşdıraq. Bildiyiniz məsəl uşaqlar, bəzi çiçəklər var ki, söyüd, göyrür, qoz, qovaq, fındıq. Bu çiçəklər qeyri-tam çiçəklər adlanır. Bunların çiçək yanlıqları və lətələri olmur. Demə şAllah gəlin bunları seçək. Söyüd, göyürüş. Daha sonra qoz, qovaq. Bunlar uşaqlar bildiyimiz kimi qeyri-tam çətələridir. Doğru cavablarımız oldu 1, 3, 4 və 6. Uşaqlar, 10-cu çalışmada deyilir. Mürəkkəb çətir, mürəkkəb salxım, mürəkkəb sümb. Bunların uyğunluğu müəyyən edək. Cənnəbə biz mürəkkəb cətirə baxaq. Buğda? Xeyr. Uşaqlar bildiniz ki, uşaqlar mürəkkəb çətirlər hansılardı? Şüyüd, yerçökü, baldırğan, cəfəri. Burada şüyüd, yerçökü, baldırğan, cəfəri. Yalnız uşaqlar burada şüyüd var. Ona görə deməli biz 1 olacaq. B. Daha sonra mürəkkəb salxma, A adlandı. Bildiyimiz kimi uşaq üzüm və yasəmən mürəkkəb salxmaya aiddir. Bu nə olacaq C və D. Ən sonuncu İkincisə mürəkkəb sünbül aid olanlar isə buğda, arpa və çovdadır. Deməşə var burada da buğda və çovdadır. Deməşə bizim doğru cavablarımızdır. 1-ə B, 2-yə C, D, 3-ə isə A və E var. Əgər bu video sizin üçün maraqlı oldusa, kanalımı bu videonu like edib bəyənməyi, daha çox maraqlı olarsa və sizə başa sala bildimsə, kanalıma abunə olmağı unutmayın. Gələn dərslərdə görüşənədək.